qəzlanıb. Taksi qurma işarəsi mi? Burada yok bir dəqiqə. Şəhərə taksirəmələ gəlir. Taksirəmələ qarşı alınması üçün bizim kəndə inzibati ərazisində 33 ədəd taksi qurma işarəsi qoyulur. Reyd şəhərin Nizami Savxozda adlanan ərazisində, Nizami prospektində və mərkəzi küçələrində aparıldı. Təəssüf ki, yenə də avtobus və taksi sürücülərinin qaydaları pozması hallarına az rast gəlinmədi. Xüsusən də öz şəxsi avtomobilləri ilə taksi xidməti göstərən sürücülərin maarifləndirməyə ehtiyacı olduğu aşkarlandı. Fiziki şəxslər vardır, taşıyıcılar var ki, onlar avtobusların uzaqlarında avtomaşınlarını saxlayıb taksi fəaliyyətlə məşğul olurlar. Bəziləri yol kənarında ikinci dərəcə avtomaşınlarını saxlayıb taksi fəaliyyətlə məşğul olurlar. Bizim reydimizin məqsədi bugünkü gün şəhərdə taksilərin qarşısının alınması və avtomaşınların risk qabağı texniki maydan keçməsi, sürücülərin tibbi maydan keçməsidir. Qaydaları pozan sürücülərlə maarifləndirici söhbətlər aparıldı və onlara ictimai nəqliyyat vasitələrini idarə edənlərin qaydalara daha diqqətlə yanaşmalı olduğu bildirildi. Xəbərdarlıqlara məhəl qoymayanları isə əlbəttə ki, cəza gözləyir. Bugündən mütəmadi olaraq bizim reydlər davam etdirəcəyik. Hansı sürücülər tabi olmayan sürücülər haqqında biz tədbirlər görəcəyik. Bir 10-a kimi sürücülərə tədbir görmüşük. Reyd zamanı cərimə edilənlər arasında fərqlənmə nişanı olmadan fəaliyyət göstərən bir neçə taksi sürücüsü də var idi. Şahin Əliyev, Xaliq Qurbanlı, Ceyhun Elbrusoğlu. Əlbəttə, atmosferi çirkləndirmək olmaz, çünki bu insanların sağlamlığına zərər yetirir, amma yollarda ən böyük təhlükəni heç şübhəsiz ki, sərxoş sürücülər və sürücülük hüququ olmaz.